Sentyabrın birinden ikisine Müslüman dünyasında, o cümleden Azerbaycan'da müqəddəs qurban bayramı qeyd edilir. İmkanı olanlar qurbanlar kəsib, ətini imkansız ailələrə paylayırlar. Bu bayramın missiyası da yoxsul insanları bayram günündə sevindirməkdir. Hazırda paytaxtın hər yerində sərbəst şəkildə qurbanlıq heyvanların satışı həyata keçirilir. Kənd Təsərrüfatı Nazirliyinin təşkil etdiyi yarmarkalara yanaşı, fərdi sahibkarlar da bazara heyvanlarını çıxarıblar. Musavat.com olaraq biz də qurbanlıq heyvanların çıxarıldığı bazarlara baş çəkib, paytaxtdakı bayram mənzərələrini işıqlandırmağa çalışdıq. Yol kənarlarında qurbanlıq qoyunların satışı ilə məşğul olan satıcılar bu il alıcılıqdan razı qaldıqlarını bildirdilər. Diri heyvanların çəkisinin 5 manat, 5 manat 50 qəpikdən, təmiz ətin isə 11 manatdan hesablandığını deyən satıcılar əsasən 14-15 kiloqramlıq qoyunlara üstünlük verildiğini bildirdilər. Müşahidələrimiz zamanı aydın oldu ki, fərdi sahibkarların bazara çıxartdığı heyvanların qiyməti Kənd Təsərrüfatı Nazirliyinin təşkil etdiyi yarmarkalardakı qiymətlərdən o qədər də fərqlənmir. Lakin yemin bahalaşması, son zamanlar ətin qiymətində olan artım bazarlara təsir edib və qiymətlər ötən ilki ilə müqayisədə diri heyvanların 15-20 manat fərq edir. Allah cəmaata bərəkət versin, razı yox. Cəmi qurbanları, nə qədər kəsilən qurbanların hamısını Allah qəbul eləsin, o cümlədən bizim qurbanlarda. Qiymətlər necədən başlayır? Qiymətlər bizdə 5 manat 50 qəpik diri çəki. Diri çəki. Piştaxtada necə verirsiniz? Piştaxtada 11 manat kiloqram. Kiloqramı 11 manat. Bəli, bəli. Quzu əti, bəli. Mal əti necə hesablanır? Mal əti də 10 manat 80 qəpik, 10 manat 50 qəpik. Piştaxtada satılır. Bəli, bəli, bəli. Diri çəki verilir ona qiymət? Diri çəki yox. Yəni diri çəki az sayda. Ya kəsilib, kəsilib kiloqramla satılır da belə. Diri çəkidə o civarda heyvan sata bilmirik də. Kiloqramla satılır. Məsələn 10 kiloqramlıq quzunu neçə ala bilərik sizdən? 10 kiloqramlıq quzunu 105 manata, 100 manata almaq olur. Bəli. Dişi erkək fərqi yoxdur. Dişi kəsilmir də, qurbanlıqda hamısı erkək kəsilir. Erkək kəsilir. O erkək heyvanlardan gedir söhbət. 105 manatdan başlayırıq. 105 manatdan 200 manat, 250 manata qədər heyvanlarımız var. Daha çox hansı çəki alırlar yəni? Neçə kiloqram? Daha çək çox 150, 160, 170 manat olan heyvanlar alınır. Heyvan ət aldınız mı? Aldım. Qoyun əti? Qoyun da var. Neçədən aldınız? 5-dən. 5 manatdan? Qanat da 11 manat, quzu 11 manat. Diri çəki? 5 manat. 5 manat, 5 manat 50 gəl. Alıcılıq necədir? Hə, super. Super, hə, ara heyvanlar. Şamaxı, Şamaxı. Şamaxı. Özümüz hər alıyıq şamaxılı. Hansı məbləğ almaq olar? 120 manatdan 250 manata kimi. 120 manatlıq heyvan, heyvan neçə kiloqram? 11 kilo. 11 kiloqram. Bəli. Diri çəki dediniz 5 manat? 5 manat, 5 manat 50 qəpik. Bəli. Diri çəki təxminən ət 10-11 manat. İri quzular 5 manat. Yani. Bəli, bəli, bəli. İri çəkili quzuların qiyməti ucuzdur. Xırda çəkilən quzuların qiyməti biraz bahadır. 5.50-yə xırda quzulardır. İri quzular 5 manatadır. Diri çəkisi. Bəli. 10 kiloluq qan içində xırda quzular neçə? 10 kiloluq xırda quzular 110 manata. Mən qurbanlıq günü. Qurbanlıq günüdür. Qoyun almısınız? Hə. Neçə aldınız? 5.50. Bayramımızı təbrik edirəm. Vallahi çok baha. 150, 160, 170 manat demin. Öten ilin içi alırız. Öten ilin içi olsa bir 120'ye 110 alırdık da. Neçə kiloqramdır? 13, 14. 13, 14 kiloqramını içi aldınız? 120 manat. 110 alır, 120 manat. 100 manat heyvan tapmaq olar mı? Yok. Referanlıq tapamıyorum. 10 kiloqramı. Evet. Tapmaq olmaz. Səbəbi nədir sizə? Hər şeyin qiyməti qalxıb da ona görə. Yəni qurbanlığa görə qalxıb, yoxsa? Elə olar da. Başqa vaxt yəni ucuz almaq olardı. Ha, niyə olmur ki? Başqa vaxt 80-ə 90-a qoy heyvan almaq olurdu.